Dostlar, digər bir mövzumuz var. Ot biçən deputatlar, seçici onların yadına niyə indi düşüb? Mərkəzi Seçki Komitəsinin sədri Məzahir Pənahov növbədən kənar parlament seçkilərinin anonsunu verməsi ülkənin siyasi həyatında əməlli başlı canlanma yaradıb, qanunverici orqanda təmsil olmaq istəyən siyasilər nəzərə çarpacaq fəallıqlar ilə diqqət özlərinə toplayıblar. Bu kampaniyada Yens Abbas xəbər verir ki, Milli Məclisin hazırki üzvləri də iştirak edirlər. Onlar seçicilərə özəl münasibətləri, qeyri-adi davranışlarla tez-tez gündəmə gəlirlər. Seçicinin şəxsi problemlərinə inanılmaz dərəcədə həssas münasibət göstərən, hətta onun tarlasında ot salan deputatlar da var. Bəzi parlamentlərin bu davranışları müzakirəsiz ötüşməyib. Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev də məsələyə münasibət bildirib o saytı açıqlamasında deyib ki, belə deputatlar dövlətə yalnız baş qaxıncıdır. Bunlar hamısı Ramiz Mehdiyevin təyin etdiyi deputatlardır. Onlar dövlətə baş qaxıncı olublar. Xatırlayırsınızsa, birini tərtərdə itlə qovdular. Hara getsələr, oradan da qovurlar. Yalnızca gərcə həmin deputatlar işlərini bacarmadıqlarını əsas gətirərək parlamenti buraxmışlar. Həmin adamları Ramiz Mehdiyev yenidən deputat vəzifəsinə təyin etdi. İndi dünya tamamilə dəyişib. Artıq regionda tamam başqa bir siyasi proseslər gedir. Dünyada baş verən proseslərə uyğun addımlar atılmalıdır. Çox maraqlıdır. Əziz dostlar, indi qayıdacaq bunun təhlilinə. Tərtərdə kimi itlə qovublar, hansı deputatı və yaxud da ki, namizədi. Davam edirəm, dostlar. Hafiz Hacıyev qeyd edib ki, deputatların bir çox həmin vəzifəyə kimlərinsə hesabına gəlib. Mən düşünürəm ki, onların vicdanı olmalıdır, geri çəkilməlidirlər. Belə deputatların yerinə millətini, dövlətini sevən qüvvələr gəlməlidir. Bugün onların əksəriyyətinin ayaqlarını tapdalasan, görərsən ki, hansı yolun yolçusu olacaqlar. Bu dəfəki seçkidən onların vicdanı olsa, özləri çıxıb gedərlər. Çünki onların xalq arasında heç bir nüfuzu yoxdur. Yalandan əllərinə bel götürməklə, nəsə bir iş görməklə bir şey dəyişmir. Biri deputatlıqdan istifadə edib, villa titirir. Digər isə özünə biznes qurub, dövlət başçımı çox böyük uğurlar qazanıb, Qarabağ işğaldan azad edib, amma parlament ona uyğun deyil. Əlbəttə, deputatlar arasında olduqca ləyaqətli işini görən insanlar da var. Lakin çoxsu parlamentə təsadüfən gəlib, bəziləri kiminsə dostu, qohumudur bunu Hafiz Hacıyev deyib. Və Hafiz Hacıyev dostlar, burada təkrar edirəm bir xəbər demək, İfadə işlədib ki, belə deputatlar dövlətə yalnız baş qaxıncıdır. Xatırlayırsınızsə, birini tərtərdə itlə qovdular. Kimi qovdular ki, itlə? Kimi qovdular itlə? Maraqlıdır. Mən xatırlamadım, əziz dostlar. Yəqin ki, Hafiz Hacıyev bunu desəydi, çox maraqlı olardı. Dostlar, Paşinyandan Zəngəzur dəhlizi ilə bağlı açıqlama. Zəngəzurun Sinapur kəndinin sakinləri ilə görüşən Ermənistan baş naziri Nikolay Paşinyan deyib, o kənd sakinlərini bu söhbətlərə əhəmiyyət verməməyə çağırıb. O nə açıqlamadır? Və kritik toplantı Rusiya-Ermənistana hərbi müdaxilə edəcək şok iddia. Dostlar, bir xəbər də var. Demək, Rusiya-Ermənistanda dərin dövlətin Demək, hörmətli rejissorumuz bu şəkli də verin efirə. Ermənistanda böyük mason lojasının qapalı toplantısı keçirilib. İyunun 14-də İravanda Ermənistan böyük mason lojasının illik toplantısı keçirilib. Azpost info bildirir ki, bununla bağlı Ermənistana bir sıra mason lojalarının nümayəndələri gəlib.
qapalı keçirilən toplantının gündəliyi barada heç bir məlumat açıqlanmayıb. Ermənilərin böyük mason lojası 2022-ci ildə yaradılı və 22 ildir mövcuddur. MDB-dəki lojalar bir-biri ilə bağlıdır. Rusiya böyük lojası, Ermənistan böyük lojası, Azərbaycan böyük lojası, Gürcüstan böyük lojası və Qazaxıstan böyük lojasının ana lojasıdır. Belarusiyada Rusiyanın yurisdiksiyası altında 3 loja var. Rusiya lojasının böyük ustadı Bogdanov bir neçə il əvvəl verdiyi müsahibəsində deyib ki, Ermənistan böyük lojası ilə Azərbaycanın böyük lojası bir-birini tanımır. Amma hər iki böyük loja Rusiyanın böyük lojası tərəfindən yaradıldığından hər ikisi tez-tez bizim məclislərdə olur və aralarında heç bir problem yoxdur. Üstəlik, Rusiyanın böyük lojasında ermənilər, azərbaycanlılar, türklər birgə təmsil olunur deyə açıqlamada bildirilir. Dostlar, bax, bu Bogdanovun bu müsahibəsi çox maraqlıdır. Təkrar edirəm, dostlar. Rusiya lojasının böyük ustadı Bogdanov bir neçə il əvvəl verdiyi müsahibəsində deyib ki, Ermənistan böyük lojası ilə Azərbaycanın böyük lojası bir-birini tanımır. Sitat. Amma hər iki böyük loja Rusiyanın böyük lojası tərəfindən yaradıldığından hər ikisi tez-tez bizim məclislərdə olur və aralarında heç bir problem yoxdur. Üstəlik, Rusiyanın böyük lojasında ermənilər, azərbaycanlılar, türklər birgə təmsil olunur. Çox maraqlı bir açıqlamadır. Maraqlı açıqlamadır, dostlar. Dəyərli izləyicilər, demək